1957-ci il 16 noyabrda Plainfielddə Warden Hardware Store adlı mağazanın sahibi Bernice Warden müəmmalı şəkildə yoxa çıxdı. Həmən gün mağaza bağlı idi, amma Wardenin oğlunun diqqətini bir fakt cəlb etdi. Mağazadan son satış qeydi antifriz idi və bu alışın alıcısı kimi Ed Gein'in adı qeyd olunmuşdu. Polis şübhələri dərhal Gein'ə yönəltdi və həmin gün onun təsərrüfatına basqın edildi. Gördükləri mənzərə onları şoka saldı. Bernice Wardenin cansız bədəni fermanın daxmasında başı kəsilmiş və ayaqlarının asılmış formada tapıldı. Həmin təsərrüfatda çox sayda belə cəsədlər var idi. Daha dəhşətlisi isə evin içində idi. Polis evdə insan sümükləri, kəllələrdən hazırlanmış qablar, insan dərisindən tikilmiş əşyalar və müxtəlif orqanlardan ibarət qorxunc kolleksiya aşkarladı. Bu mənzərə Ed Gein'in təkcə qatil deyil, həm də məzar oğrusu və nekrofil meyllərə sahib biri olduğunu üzə çıxardı.